Bibilər deyəndə maşallah, Allah sağlasın, bibilərimiz ağır şəhərlərimizdir. Valla bibi deyəndə elə düşünürdüm ki, bibilərimiz biraz gəncdirlər, yəni maşallah, Allah sağlasın, çox özür istəyirəm sizlərdən. Sizi sözlə yox, sazla yox, elə gözəl musiqilərlə çağırmaq istəyirəm. Valla o qədər ürəyim dolub, elə sizləri görəndə ürəyim coşur, fəxr edirəm elə belə ağır şəhərlərimizlə. Allah sizlərə can sağlığı versin. Mən xahiş edirəm, kürəkənlərimiz də büyüsün. Bu gözəl gündə bibiləri tək qoymaq qəbahətdir, günahdır. Ay maşallah, ağ saqqalarımıza da eşq olsun, eşq olsun. Allah saxlasın sizləri. Bax, bu günün bu günə kimi siz xoşbaxt olmuşsunuz. Allah sağlar, bundan sonra da sizləri xoşbaxt eləsin. Subaylarınızdan görəsiniz, buyurun. Hacı oğlum, hoş gəlmişsin. Allah qulağı xoşbaxt eləsin, yurt yuvalı, oğlu uşaqlı eləsin. Allah zəhmətlərini itirməsin. Bu məhəlləyə qapıdan içəyə girən qonaq olan hamısına xoş gəlin deyirəm. Allah canlarını sağ eləsin, xoşbaxt olsun. Allah xoşbaxt eləsin. Gəl, Asaqqa, buyurun. Asaqqa, buyurun, xoş edirik. O deyil mənə daxı. Mən dinlə, o demişdim görmüşə, bir de burada mənə heç almışdım qardaşlar. Bilirsiniz ki, hər iki qohum buradadır. Hər iki qohumun ləzilər deməsin qudalardır. Onlar bir-birini möhkəm tutmalıdırlar. Hər dəfə, hər gün, hər vaxtı xəbər almalıdırlar. Allah onlara can sağlığı versin, oğullu uşaqlı olsun, nə qəli nəkiləri olsun, körəkləri bol olsun. Çox sağ olun, gözləriniz büyüsün. Aziz və hörmətli yoldaşlar, mən bugünkü gündə bu qaynımın qapısında bu xeyir kişinin əlaqədar bütün burada eşidən insanların, bugün görməyən insanların hər birinin balasına arz eləyirəm. Eyni zamanda arz eləyirəm ki, gələn gəlinimizin ayağı sayalı olsun, qohumluqları şirin olsun, mehriban olsunlar, bir-birlərinə can deyib can içsinlər. Bir daha bəyimizlə gəlinimizi ürəkdən təbrik eləyirəm. Allah onları xoşbaxt eləsin. Allah onların urzalarını, çörəklərini belə ən hasandın yolla versin. Onlar həmişə bir-birinə can deyib can içsinlər. Çox sağ olun, çox var olun. Musiqiçi yoldaşlar sizdən də çox razıyam. Bir belə bu cəmaatı siz şənləndirirsiniz, sevindirirsiniz. Bugünkü gündə də bir dənə qaranquşlar gələndə manısını ifa eləsəz pis olun. Çox sağ olun, kürəkənimizə təşəkkür edir. Və bibilərimizin ürəyində ən gözəl, necə deyirlər, arzulardan arzu doğar. Bibilərimizin arzuları görünə gözəl şirindir ki, vətən bəyimiz inşallah xoşbaxt olar. Bibilər də baxıb belə oğlanlarla belə bəyimizlə fəxr edir. Bibi, bir gün xahiş edir. Qardaşımın gözləri aydın olsun. Gəlin bacımızın da gözü aydın olsun ki, belə məclis qruplar. Gələn qonaqlar hamısı xoş gəlir. Sevinirik, gülürük, şadlanırıq. Allah həmişə xoşbaxt edəsin. Bəylə gəlinimiz də xoşbaxt olsun. Amin. Allah xoşbəxt eləsin. Allah xoşbəxtlik versin. Qardaşımın gözü aydın olsun. Qardaşımın xanımının gözü aydın olsun. Yurda varla, dövlətlə, sahiblə gəlsinlər. Allah xoşbəxtlik versin. Qardaşımın gözü aydın olsun. Qardaşımın xanımının gözü aydın olsun. Bəylə gəlinimiz xoşbəxt olsun. Oğul qız sahib olsunlar. Bu yurda varla, dövlətlə, sahiblə gəlsinlər. Yurdun sahibi axıra qədər 100 il yaşla ömür sürsünlər. Qardaşımın da, yoldaşının da hamısının gözü bir daha aydın olsun. Bura bu məclisə gələn qohumlar, tanışlar, dostlar, qonşular hamısının balasına toy qismət olsun. Xoşbəxt olsun. Sən də danışırsan ya. Mən bəyək danışmışam. Çox sağ olun. Biz də öz növbəmizdə sənəkçilərimizlə bir yerdə bibilərimizə can sağlayacaq, kürəkənlərimizə can sağlayacaq, bəyimizə, gəlimizə xoşbaxt olun deyə gözəl bir musiqi bibilərimizin şərəfinə gəlsin. Xoşbaxt olun.
Əlbəttə ki, əmlərimizi və əmlərimizin xanımları ilə bir yerdə məclisimizə dəvət etməsi ilə büyüsünlər əmlərimiz öz yaxınları ilə bir yerdə xeyrdua versinlər ki, qoyub bəlkəlimiz xoşbaxt olsun. Eşq olsun əmlərimizə. Əmlərimiz büyüsün, xaş eləyək. Deyir ki, deyir anaya qayındır, ataya qardaş. Evin eşiğin şurudur əmi, heç kəs əmsiz olmasın, ay Allah. Görən gözlərimin nurudur əmi, qolumun qüvvəti evimizin dirəyidir əmi. Əmlərimizə eşq olsun. Mən xahiş edirəm, o bir əmlər də bilsin. Əmimizi bu gözəl gündə təhk qoymayaq. Əlbəttə ki, bəyimizə, gəlimizə, gələn qonaqlarımıza elə əmin xeyr duası gərək. Əmlərimizin xeyr duasını işlət, bir dəmi. Bu gözəl məclisə gələn qonaqları xoş gəlibdir. Həm kənddən, həm başqa yerdən, həmişə hesablı olsun. Allah qardaşımı gözünə işıq eləsin, gətirdiyi gəlini də mehriban dolansınlar, oğullu, uşaqlı olsun. Əmi, gəl qədəqanım, gəl. Bugün əmlərimizin xeyr duası gərək bizlərə büyüm. Allah qardaşımın gözünü aydın eləsin. Bütün bu məclisimizə gələnlərin, iştirak edənlərin də hamısının xoş günlərini görək. Allah onların canını sağ eləsin. Dəyimiz, gəlinimiz sağ olsun. Həmişə xoş günlərdə yaşayaq. Sağ olun, çox sağ olun. Çox sağ olun, əmlərimizin göz aydın olsun, əmlərimizin təbriki şirin, valla nəməri ondan da şirin, nəməri gəlsin əmlərimizdən, musiqi sənəkçilərimizdən gəlsin.
Əlbəttə ki, kürəkənlərimizlə bir yerdə, kürəkənlərimizlə büyüsün, xarş edəyə, Qoyruq qardaşımız, Nizami qardaşımız, Qazqalar qardaşımız, İsmail qardaşımız büyüsün, elə dedilərlə bir yerdə bu gözəl kürəkən büyüqə versin, bəlkə əlimiz xoşmaq olsun, əlimiz görsün ki, Çox sağ olun, təşəkkür etmək istəyirəm. Əlbəttə ki, mən ərəmizə təşəkkür etmək istəyirəm. Sənəsilərimizə təşəkkür etmək istəyirəm. Bütün məclis əhlinə təşəkkür etmək istəyirəm ki, bu gözəl gündə, bu gözəl ocaqda elə bizlər normalde edəmizdən əyləşib və ölçülə mən gözə qoş olsun. Allah dünya durduqca qoyun nələrimizə ömür etsin. Nələr qoyun ərəsinin oğlunun toyuna belə peyduan edəmizdən. Otağımız bizə gəlməsi, bizə gəlməsi, Allah özü qoşmaqdır. Nə xoşbaxtdır, sevilənlər, sevənlər, güldür olub göyçə dilibərənlər, xoş gəlibdir, səfa gətiribdir bu mənizə gələrdir. Mübarəkdir, mübarəkdir, mübarəkdir. Mən bizi göz aldım olsun, sənəcəsiniz. Yaman ağabeyiz, bu gözəl gündə əlbəttə ki, elə bizlərdən, sizlərdən hamıdan çox sevinən bacı dünyasına, qardaş dünyasına öz tutmasıdır. Elə bacılarımızın, qardaşlarımızın şərəfinə badi qalxınmanı məcəsəlindən xarş edirək. Qoy bütün bacılara qardaş toyu qismət eləsin. Bütün qardaşlara elə bacı toyu qismət eləsin. Hər birinizin qapısında olsun, hər birinizin ocağında olsun əz dostlarımız, əz qonaqlarımız. Mən bu gözəl gündə fürsətdən istifadə edib vətən qardaşımızın qardaşı olan Niyaməddin qardaşımızın can sağlığı aclaması ilə elə özürlü səbəbdən qardaşının toyunda iştirak etmək. Ona görə ki, bizim darda qalan vətənimizin köşəyə də tərbiq etməkdədir. Allah da ona yar olsun. Elə